Salam, hər vaxtınız xeyir olsun. Bu videoda 9-cu sinif ingilis dili dərsi vəsaiti 1-ci bölmənin language bölməsinin C variantını işləyəcəm. Gəlin öncə mətnimizi oxuyaq. Although English is considered an international language, there are actually quite a few varieties of English that exist around the world. Baxmayaraq ki, ingilis dili beynəlxalq dil hesab olunur, Onun dünyada bir neçə kifayət qədər fərqli variantları mövcuddur. English of course originated in England, but soon spread to all of Britain and different varieties began to exist. İngilis dili əlbəttə İngiltərədə yarandı, lakin tezliklə bütün Britaniyaya yayıldı və onun fərqlilikləri mövcud olmağa başladı. Yəni fərqli variantları Varieties of English that are often tough to language students are British, American, Canadian, Irish and Australian. İngilis dilinin fərqlilik, e, fərqlilikləri çox vaxt e, tələbələrə İngilis dilinin tələbələrə öyrədilən fərqli variantları çox vaxt Britaniya, Amerika, Kanada, e, İrlandiya və Avstraliya variantlarıdır. The countries that have their own variety of english ölkələr var ki, onların özünün ingilis dili növü var their histories have been directly taught by one of the english speaking civilizations onların tarixləri birbaşa olaraq ingilis stilli mədəniyyətlərə mədəniyyətlərdən birinə toxunur they use english in various important ways within their own government and everyday life Onlar ingilis dilini hökumət və işlərində və gündəlik həyatlarında müxtəlif variantlarla müxtəlif önəmli yollarla işlədirlər. <coughs> India, Malaysia and Kenya are examples of these countries. Hindistan, Malaysia, Kenya bu ölkələrə nümunədir. In some other countries English is widely used as a foreign language. Bir neçə başqa ölkələrdə ingilis dili ə, xarici dil kimi geniş istifadə olunur. However, citizens use their native language to Vətəndaşlar ə, Lakin vətəndaşlar öz doğma dillərini də istifadə edirlər. China, Russia, Japan, Egypt belong to these countries. Çin, Rusiya, Yaponiya, Misir bu ölkələrə aid edilir. It is not known if people will continue to admire the English language of such countries as Britain or the USA or another language will replace English as the international language. Belli deyil ola ingilis dili e, ingilis dili bu ölkələrdə həmişə e, heyran olunmağa davam edəcək yoxsa yox e, Britaniya ABŞ və digər dillər e, ingilis dili ilə beynəlxalq dil kimi yer dəyişəcək yoxsa yox This question hasn't found its answer yet. Bu sual hələ öz cavabını tapmayıb. İndi keçək suallara. The passage is mainly about Mətn əsasən haqqındadır. The English speaking countries. İngilis dilli ölkələr. İngilis dili ölkələr haqqında deyil. The Indian government. Hindistan hökuməti. The citizens of China. Çin vətəndaşları. The Canadian variety of English. İngilis dilinin Kanada Kanada variantı. The English language. İngilis dili ümumiyyətlə burada ingilis dilindən danışıldı. Choose the word which is closest in meaning to the word to adore. To adore sözünə məna ca ən yaxın sözü seçin. To adore heyran olmaq deməkdir. Onun da sinonimi olur to admire. Növbəti səhifə növbəti sual. Mhm. Mm Choose the definition of the word to originate. Originate sözünün mənasını seçin. Bilirsiniz ki, originate əmələ gəlmək deməkdir. Originalında qurmaq deməkdir. İlk variantı deməkdir. To be involved with something. Ə, nədəsə iştirak etmək. Bu deyil. Bir dəqiqə bizcün çəkək xəttimizə. Mm -hmm. To extract the surface of something by unfolding. Açılmaq e, yolu ilə nəyinsə səthini e, dərəcələndirmək. Yəni belə bir ifadədə də uyğun deyil. To happen or appear for the first time in some place. Bir neçə yerdə ilk dəfə görünən və yaxud da baş verən bir şey. Bəli, orijinal Bu deməkdir. Originate, to be real, to continue living, real olmaq, yaşamğa davam etmək, to have a good opinion of somebody or something, nəyin, sevə və ya da kiminsə yaxşı bir fikri olmaq, bu da deyil. C variantı doğru variantdır. Növbəti testimiz. Choose the false statement, səhv cümləni seçirik, diqqətli olaq. The English language appeared in England. Bu doğrudur dominates around the world dünyada hökmranlıq edir bu da do doğrudur exists in different varieties müxtəlif fərliatlarda mövcuddur influences people's life in different ways insanların həyatına müxtəlif yollarla təsir edir bu da doğrudur is known as the local language yerli dil kimi tanınır <coughs> bu isə yanlıştır yəni bizdən istənilən cavab budur choose the main idea of the passage Mətnin əsas ideyasını seçin. <coughs> Another language will acquire the status of the international language. Başqa bir dil baş, e, beynəlxalq e, dilin statusuna tanış olacaq. Statusu ilə tanış olacaq. Bu deyil. E, the birth place of English is England. E, bu da mətnin əsas mürəssədi deyil the modern in the modern world english exists in different variants müasir dövrdə ingilis dili müxtəlif variantlarda ə, mövcuddur. Bu mətnin əsas mövzusu budur. Yəni başdan ayağa ə, dilin müxtəlifliyindən danışılır. English is ə, the only language which is used for communication in Japan. İngilis dili Yaponiyada istifadə olunan yeganə ə dildir, kommunikasiya əlaqə vasitəsidir. Bu yanlışdır. Depep yolları ki, oh English has been lost, ingilis dili öz populyarlığını itirib. Bu da yanlışdır. Right, T true, F false or NG not given next to each sentences. Artıq bilirik bu tipləri. The world needs some ə, The world needs some other international language. Dünya başqa ə beynəlxalq dillərə ehtiyac duyur. Ə, belə bir məlumat verilməyib. Ona görə not given yazırıq. There are many types of English around the world. Dünyada ingilis dilinin ə, bir ə, çox ə, başqa tipi var, növü var, bu doğrudur. People in Egypt use English as a foreign language. Ə, Misirdə im, insanlar ingilis dilini xarici dil kimi istifadə edirlər. Bu da doğrudur. Mətnimizdə var idi necə yazaq Bir dəqiqə Dur, aha. English is the major language of the Russian government. İngilis dili Rusiya hökumətinin aparıcı dilidir, əsas dilidir. Bu yanlışdır. F yazırıq. Chinese will become a new international language in the world. Çin dünyada yeni beynəlxalq dil olacaq. Bu da not given yazırıq buna da. Yəni belə bir məlumat verilməyib mətində. Not given. Növbəti səhifəyə keçirik. Task uh, write about uh, the contents of each paragraph. Hər paraqrafın uh, margini yazaq. Yəni hər paraqrafın nədən bəhs etdiyini yazaq. Paragraph 1 says about. 1-ci paraqrafda nədən söhbət gedirdi? Yəni siz özünüz də yenə təzədən mətnə qayıtsaz, mən ora qayıtmaq istəmirəm, çünki qayıtsam vaxt gedər buna. 1-ci paraqrafda dilin fərqliliyindən danışılırdı. Yəni dil yaranıb Britaniyada yaranıb və onun fərqliliyindən danışılırdı. Buna deyə bilərsiniz uh, about the varieties of the English language və yaxud da uh, onun mövcud olması, originated um, in England. Belə bir şey. Paragraph 2 says about places of using of the English language. İngilis dilinin istifadə olunduğu yerlər, harda istifadə olunub ikinci paraqrafda olunur. İkinci paraqrafda ölkələrdən söhbət gedir. Üçüncü paraqraf 3 says about the countries that use English as their second language. Yəni üçüncü paraqrafda nə idi? İngilis dilinin ikinci dil kimi istifadə, ingilis dilini ikinci dil kimi istifadə edən ölkələrdən söhbət gedir. Bir daha deyirəm. About the countries that use English as the second language. 8-ci tapşırıq. Answer the questions. In what country did English first appear? Yəni ingilis dili ilk dəfə harda meydana gəldi? Bunu təbii ki, yazırsınız, qısaca in England in England. 9-cu tapşırıq. Make up word combinations matching the words from columns A and B and use them in a dialogue of your own. Söz birləşmələri yaradırıq A B arasında. İki sütunlardan istifadə edərək söz birləşməsi yaradırıq və onları dialoqda istifadə edəcəyik. To use, to have, to raise, to originate. Baxaq. To use as a foreign language deyə bilərik. Yəni xarici dil kimi işlətmək. To have some varieties. Bir neçə fərqliliyi olmaq, fərqli variantı olmaq. To raise questions, sual qaldırmaq, sual vermək. Originate in England, İngiltərədə yaranmaq mövcud olmaq, ə, yəni bir dəfə ortada İngiltərədə yaranmaq belə bir məna verir. Bunu biz cümlədə necə istifadə edə bilərik? Daha doğrusu, cümlədə istifadə edib dialoq qurmalıyıq. Deyə bilərik, what language do you use as a foreign language? What language do you use as a foreign language? Hansı dili xarici dil kimi istifadə edirsən? I use English. Biz ingilis dilini xarici dil kimi istifadə edirik, düzdür? Ana dilimiz Azərbaycan dilidir. İngilis dilini xarici dil kimi istifadə edirik və beləcə cavab verə bilərik. I use English. Uh, in what country did it originate? Uh, o hansı ölkədə yaranıb? In what country did it originate? It is originated in England. O İngiltərədə yaranıb. It is originated in England. English has some varieties. What are they? English has some varieties. What are they? Uh, they are American, Canadian, Australian, and etc. American, Canada, Australia, Vassar, Variant variantlardır. Belə dialoq, yəni dialoqu siz təbii ki, öz bacarığınızı ortaya qoyub başqa bir formada da qura bilərsiniz. Bəlkə daha yaxşı, daha əhatəli, daha geniş və yaxud da daha sadə şəkildə. Növbətin tapşırıq, 10-cu tapşırıq. Many people learn English in order to migrate to one of the English speaking countries. Do you agree with the statement or not? Write your opinion. Bir çox ölkə ingilis dilini ingilis dilli ölkələrdən birinə miqrasiya olmaq üçün, yəni köçmək üçün ə, öyrənir. Sən bu fikirlə razısan, yoxsa yox? Öz fikrini yaz. Ə, mənim fikrimcə, mən öz fikrimi deyim, yəni it may be ola bilər. Bəzi insanlar sırf ingilis dilini ona görə öyrənir ki, ingilis dilli bir ölkəyə gedib orada yaşasın, işləsin. Yəni buna görə getməmişdən qabaq dili öyrənir. Buna belə cavab verə bilərik. It may be, but it is not usual. Amma həmişə deyil. Some people learn English to get a prestigious job. Bəzi insanlar ingilis dilini prestijli bir iş əldə etmək üçün, yəni üstün gözəl bir iş əldə etmək üçün öyrənirlər. Some want to make friends. Bəziləri də dost qazanmaq üçün edirlər. Yəni xaricdən dost qazanmaq üçün ingilis dilini öyrənirlər və s. və illə xır. Yəni hər kəs öz fikrini yaza bilər, təbii ki, hər kəsin beyninin məhsulu tamamilə fərqli olur sizlə öz fikirlərinizi, düşüncələrinizi öncə təbii ki Azərbaycan dilində beyninizdə cəmləyib, yəni təbii ki bu ilk dəfə öyrənənlərə aidd ki, beyninizdə Azərbaycanca fikirlərinizi cəmləyib, daha sonra onu ingilis dilinə tərcümə etməyə çalışırsınız. Və bu if Bu cür yollardan çoxlu istifadə eləsəz, bir də görəcəksiniz ki, artıq siz o cümlələri Azərbaycan dilində beyninizdə qurmağa ehtiyac duymursunuz. Artıq birbaşa ingilis dilində o düşüncələr ingilis dilində gəlir beyninizə. E, belə. Bu da bizim 9-cu sinif ingilis dili din və s. fəqət 1-ci bölmənin C variantı idi. Geriyə 1 variant qaldı, D variantı. D variantında işlədikdə sonra ə, artıq qapalı suallardan da izahlar verəcəm. Əgər videomu bəyəndinizsə, bəyəndim butonuna basmağı, bəyənmədin isə yenə də bəyənmədin butonuna basmağı unutmayın. Növbəti videolarda görüşənədək, özünüzə yaxşı baxın.